Rusiya və Fransa prezidentlərinin Moskvadakı görüş zamanı uzun masa ətrafında danışıqlar aparmasının səbəbi açıqlanıb. Reuters agentliyinə danışan mənbələr bildirib ki, buna Makronun koronavirusla bağlı Rusiyada PCR testindən keçməkdən imtina etməsi səbəb olub. Qeyd olunub ki, Fransa dövlət başçısına seçim imkanı verilib. O, ya Rusiyada PCR testi verməklə razılaşır və Vladimir Putinə yaxınlaşmağa icazə verilir, ya da imtina etməklə sosial məsafəni saxlayır. Fransa tərəfi prezidentin DNT-sinin qarşı tərəfin əl nə keçməsinə icazə verməmək üçün ikinci variantlar hazırlanıb. Belə olan halda liderlər təxmini 4 metr uzunluğu olan masa arxasında əyləşməli olublar.